Ki ananız genç yaşlarında dünyasını değişir. Anam da atam da. Biri 54 yaşında, biri 57 yaşında. Her ikisi. Ben biri insult, yani bu təzik irsiyyətlərində atam gilim var idi. Anam da yenə vaxtsız köçdü. Amansız xəstəlik. Sənin neçə yaşın var idi? Atamda mənim 15 yaşım, anamda da 25. Yani tabii ki çok çetinlik kız uşağı için, yani bir kadın için. Neyin ki? Bilirsiniz, ben ağlamağı seven insan değilim. Yok, həmişə mən, yani ben ümumiyyətlə pozitivliyi sevirəm. Dert sərdən həmişə, yani problemi özüm yaşamışam. İstəməmişəm ətrafıma, dostlarıma, dərdimi bildirim, onları da kövrəldim, onları pis eləyim. Müsbət notlara köklənək. Köklənək, yani insan elə bir fərq yoxdur, bax. Hələ bir cavan qardaşımı da rəhmətə gedib. Yəni, bir dən deyilir, məsələn, bir dəfə Nadir Qafarzadə efirdə həyatını danışır, ağlayır. Yanımda bir xanım vardı, mən həyatımı bilmirdi. Təsadüfən bir məkandaydıq, baxır, ağlayır. Belə baxıram mən də, çünki Nadir Qafarzadə danışdığı həyatdan 5 qat artıq mən başıma gəlib də. Onu mən, daha mən nə itkisi görməmişəm ki. Gördüm, belə, deyirəm, elə bilirsən, daşı rəhliyəm. Deyir, hə, yəni, bu ağlayır, mən ağlamıram, mən də... Təbii pis olmuşam, sənət yoldaşımdır, onun da faciəvi başına gələn işlər olub. Deyirəm, mən danışsam həyatımı, mən hələ onu danışmamışam. Allah imkan versin, pandemiya çəkilsin, mən onu filmə çəkdirəcəm. İnşallah. Yəni, mən inanmıram ki, mən dərddə insan ola. Yəni, Allah Tala hər kəsə çəkə bilir deyil. Çox gülənin çox dərdi var. Amma çox güçlü sənə. Allah Tala hər zaman mən verəndə... Ailə qurmağım da faciəvi olub, yəni. Ailə qurmaq da, Səməd, mən Bakılılarda bilməm desən yoxdur, biz tərəfdə yolla gedirəm, götürüb qaçırlar. Məni istəyən oğlan dəfələrlə elçi göndərir, atam vermir. Atam rəhmətə gedən kimi 3 nəfər oğlanla əlim, elə bilirəm, öldürməyə aparırlar. Yəni, bilsəm ki, heç olmasa, bu adət ənənədir, evlənməyin bir növü də budur, kəndlərdə qız qaçırtmadır, yəni bu da mənim qismətimə yazılıb, haradasa o dərəcədə qorxmazdım. Amma elə bilirəm ki, bunlar quldurdular, mən aparıb öldürürlər, deyərdim ki, mən nə başa düşüm ki, mən, yəni, zaksa yaşım düşmürdü mənim. Artıq evladım dünyaya gəlməyə 3 ay qalmış, zaksa yaşım düşdü. Yəni, uşaqlığın məhv olundu. Məhv oldu, əlbəttə. Sonra da elə öz son zəngim günü atam dünyasını dəyişdi, atam dünyasını son zəngim günü dəyişdi. Sonra anam da yenə elə həyata yenə atılırdım, bir balaca əlim çörəyə çatmışdı. Mən anam rəhmətə gedənə qədər 3 il gecə gündüz yatmamışam. Gecələr səhərə onun iğnələrimi vururdum. Səhər o başdan həkimləri gətirirdim. Nəsə bu dərdim və sizi dərdləndirməyim. Yəni, istəsəz ifrə verərsiniz, istəməsəz yox. Yəni, bunu demək istəyirəm ki, çox gülənin, çox dərdi var. Elə bilməsinlər ki, birdən-birə gəlib afət olmuşam.